Hosu. Bəli. Bacıyı necə tapdın? Çox maraqlı bir belə deyək də bir mövzu. Niyə Kamilə məsələ? Niyə Kamilə? İzah eləyim onu. Doğrudan da tamamilə təsadüfən. Çox bildiyiniz təsadüf. Deməli, Hozu filminin bir hissəsi Qax rayonunun Amanlı kəndində çəkilib, bizim öz kəndimizdə. Demək, mən hazırlığa getmişdim, rayon səhnələrinin hazırlığına. Amma hələ Hozunun bacısı obrazında kim oynayacaq, onu Bilim. Tapmamışdım. Düzdür, variantlar var idi. Sadəcə olaraq, yəni, bu yoxdur, belə tapa bilmirdik. İndi o hazırlıq prosesində mən orada uşaqları götürdüm, hansı ki o işçi heyətindən 2-3 nəfər idik də. Biz getdik İlisuya çörək yeməyə. İlisuda tutuq çörək yedik, uşaqlara deyim ki, düşək Ulu körpünün yanına, biraz gəzə-gəzə də, qalxarıq yuxarı. Gedəndə gördüm, 3 dənə qız gəlir elə Ulu körpüdən, baxdım ki, biri Kamilə. O belə gənclik illərində gənclərin belə olur danışırlara, körpünün üstündə gördüm, 3 dənə qız gəlir, biri Kamilə. Qarşına mahnı gəlir mənə. Orada bir mahnı səsləyir. Elə dedi Kamilə. Kamilə görən kimi dedim, Hozunun bacısı. Kama nə tərsən, nə var, nə... Aa, sağ ol, vəz yazıb danışdıq ora-bura, dedim, kama film çəkirəm. Orada bir obraz var, istəyirəm sən orada olasan. Məsələn, bir az söhbət elədik. Biraz filmdən danışdım ki, nə olacaq, nə olmayacaq. Dedi, onda sabah görüşürük. Elə qaxda. Mən də tez zəng elədim rejissora, ora, bura ki, abi, tapmışam. Kamilə hamı deyir, ay, nə yaxşı, nə yaxşı. Sabah üçün getdim, danışdım. Və salam, tamam, hər şey hazır. Kamilə gəldi, çəkildi və bu gündə Hozu Zancıdan filminin artıq təqdimatını... Kamilə xanım tapılmasaydı, amma əvvəldən fikir var idi ki, Hozunun bacısını mən oynayıram. Hədə yaxşı. Tapıldı Kamilələrin məmlu olmaq. Və inanın ki, çox mühtəşəm oynayıb. Gözəl aldı. Bir az şişirdirlər məncə uşaqlar, bir az bəzirlər. Ən azı çəkiliş prosesində nəsə düzgün olmayan. O janrda ümumiyyətlə ilk filminiz idi, yoxsa olmuşdu? Bu janrda ilk filmidir. Hə, mən də ara sıra olur. 5 ildən bir, 8 ildən bir, 8 ildən bir. Olub ki, işləmişəm, filmlərdə çəkilmişəm. Mənə çəkiliş meydançasında olmaq çətin deyil. Amma mənə həmişə nə qorxudurdu son illərdə? Setlərdəki bir az o vəziyyət, o emosiyaların bir-birinə qarışması, qaranlıq. Yəni, mən uşaqlarla o 13 gün ərzində mən sizlə neçə gün çəkildim? Bir həftə 10 gün biz bir yerdə olduq. Yəni, gecə bən gündüz oldu ki, çəkilişlərimiz oldu. Mən bu komandadan, bu uşaqlardan bilmirəm hansının adını çəkim, hansını çəkməyəm. Amma aktorlardan, yəni, bir tərəfimdə indi Məcid əyləşib, digər tərəfimdə İlsevər əyləşib. Nə bilim, bizim sevilən müğənnimiz Kəbir Kəbir də çəkilib. Bizim orada bir aktrisamız var, Gülə və digər Ülviyyə xanım. Yaradıcı heyət, texniki heyət o qədər yaxşı abı. Həmişə bütün filmlərdə bunu deyirlər. Amma inanın da mənim səmiyyətim, mən çox yalan danışmıram və bacarmıram da. Hədsiz dərəcədə çox mehriban və bir-birini anlayan bir komanda var idi. O dəvət ediblər sizi bir verilişə. Niyə aparıcılığı imtina etmişsiniz, istəməmişsiniz? Niyə aparıcılıqdan vaz keçirsiniz? Yox, keçmirəm, vaz. Amma sizlik deyirdi. İndi azdan çoxdan xasiyyətmə bələdsiz də. Yəni, mən bayaq Məcidə deyirəm ki, özümlə deyirəm ki, bundan sonra verilişlərdə ciddi. Verilişdən yarım saat əvvəl deyirdim ki, yox, mən oxumayacaq, mən sözlərəm. Hozda çəkimsən, nə ciddilik var? Hozdan sonra ciddilik olmayacaq. Hozu filmdə obrazdır başqa, amma ki, sən verilişlərə qonaq gəlirsən. Şu əyləncə apara bilərsiniz? Belə ağır olmalısın, yavaş-yavaş. Şu əyləncə, hə, əlbəttə. Mən belə qız axtarım, hündür boy, boy-boyma. Hamısı belə-belədir, belə-belə. Bir belə göynirlər, nə bilməsə, hündür taban.